Zəhmət olmasa xanıma Sezar salat. Əslində mən xaş istəyirəm, yanında sarımsaq da olsun. Qəşəx. Mada bir dənə stoliçinə, bir də sizdə Wi-Fi var. Bizdə Wi-Fi yoxdur, ancaq qazan yeməkləri. İnternet deyirəm. Hə, internetimizin adı Wi-Fi girənin atasıyam. Parol, attım kanta. Çox sağ ol. Dəyməz. Dəh, bu sözün nə təhsən? Nəyəm, yaşayırıq da. Bir də yaxşı oğlan stoliçini yeməz. Niyə? Çünki orada litçisinin söhbət gedir, brat. Dəhbuş, mənlə evlənərsən. Deyəsən, havada aşk qoxusu var. Narahat olma, indi asvijitəli vararıq heç nə qalmaz. Nə hırılırsan? Gör, bu iyi asvijitələ apara bilirsən. Başa düşmədim, hansı iyi? Uxay, gül kimi qoxdu. Bəh. İçin iyilənsin.